Salam hörmətli tamaşaçılar, omikrondan danışacağıq. Daha doğrusu hamımızı narahat eləyən yoluxma sayının artımından. Bilirsiniz ki, bu rəqəmlər 2000, 3000, 7000 üzərində də artıq və bizi nə gözləyir, təhlükə nədən ibarətdir? Biz bütün bununla bağlı təbibin rəsmisi Nəzrin xanım Mustafayeva ilə danışacağıq. Xoş gəlmisiniz Nəzrin xanım. Xoş gəldiniz. Hamımızı narahat eləyir və ən çox narahat eləyən məqamda uzun bir müddətlik fasilədən sonra bir dincəlmə var idi, belə deyim. Yəni sakitçilik idi və birdən-birə rəqəmlər artmağa başladı və bu omikronun yayılması ilə əlaqədar idi təbii ki. 7000 üzərində və hətta indi son açıqlamalarda işləyim ki 10000 də ola bilər. Bizi nə gözləyir omikronla bağlı? Tamamilə doğru vurğuladınız. Son qısa bir müddət ərzində biz yüksək yoluxma sayıları gündəlik olaraq müşahidə edirik. Əslində noyabr ayından etibarən Ümumdünya Səhiyyə Təşkilatı elan edəndən bəri ki, omikronu daha yaxın nəzarətə götürən ştam kimi elan etdikdən bəri bununla bağlı biz artıq təbliğata başlamışdıq. Çünki yanaşı qonşu ölkələrdə Avropa, Amerika ölkələrində bunlar bizdən bir neçə müddət daha öncə başladı. Bu yüksək yoluxmaları müşahidə etməyə. Evet. Artıq bizə də gələcəyi bu şübhə doğurmurdu. Həm əhali olaraq biz hazır idik, gözləyirdik, həm səhiyyə işçiləri olaraq biz bu günlərin yaşanacağını bir növ desək, bir müddət öncədən dekabr aylarından yani. Bəli, proqnozlaşdıra bilirdik. Bunda əsas səbəbi ondan ibarətdir ki, virusun yeni mutasiyası, yəni omikron ştamının əldə etdiyi yeni xüsusiyyətə bağlıdır. Daha çox yoluxduruculuq qabiliyyəti əldə edibdir. Bir öncəki mutasiyalara nisbətən, misal üçün Delta ilə müqayisədə 4-5 qat daha yoluxdurucudur. R rəqəmi ilə biz onu ifadə edirik, yoluxduruculuq əmsalı ifadə edirik. Təxminən 4-5 arası dəyişir bu ştamda yoluxduruculuq əmsalı. Yəni 7000 üzərinə yenə olacaq mı artım? Və nə qədər müddət gözləyirik biz bunu? Adətən bizim ölkədə 6-8 həftə müddətində, ərzində biz yoluxmaların pik həddə çatmasını, artmasını, pik həddi yaşamasını və azalmasını müşahidə edirik. Düşünürəm yaz aylarına doğru, bu həm beynəlxalq qurumların mütəxəssislərinin də fikri bundan ibarətdir ki, yaz aylarına doğru nisbətən stabilləşmə əldə edə bilərik. Amma bunlar hamısı təxminlərdir. Yəni, net yəni onda haradasa biz marta qədər belə deyək də, mart ayına qədər və bəlkə martdan sonra ki, olmaqla, bəlkə mart ayından sonra biraz nisbətən biz azalma müşahidə edə bilərik kimi gəlir. Amma yaşamadan bunu bir söz demək çətindir təbii ki. Təhlükəlilik dərəcəsi. İndi məsələn müşahidə edirik ki, əvvəlki dönəmlə müqayisədə insanlar daha tez, məncə belə deyək də, yoluxmadan daha tez özünə gəlmə, yenidən cəmiyyətə qarşı qayıda bilmə, hətta biz bu 2 həftənin 1 həftəyə artıq endirilməsi bir məqamında şahid olduq. Bu mutasiya olmaqla bərabər həm də bunun sona doğru getməsinə mi gətirib çıxardır? Necə dəlalət edir? Necə izah edirsiniz? Çox gözəl bir məsələyə toxundunuz. Yəni burada bir açıqlama gətirmək istəyirəm. Buyurun. Bəzən insanlar belə bir fikir yayılır. Bunu sosial şəbəkələrdən, bəzən hətta həkimlərin açıqlamalarından da biz görürük ki, omikron daha yüngül xəstəliyə səbəb olur. Omikronda ağırlaşma olmur və s. Bu insanlarda bir növ rahatlıq hissinə gətirib çıxardır. Amma bu qətiyyən belə olmamalıdır. Arxayınlaşmaya gətirib çıxardır. Omikron ştamında bəli, biz ağırlaşmaları daha az hallarda müşahidə edirik. Mənim bir mütəxəssis kimi düşüncəm ondan ibarətdir ki, burada birinci rolu kütləvi peyvəndlənmə oynayır. Yəni, burada kütləvi peyvəndlənmənin, ağırlaşmanın qarşısını aldığı faktını biz inkar edə bilmərik və hətta ikinci plana da keçirə bilmərik. Hər nə qədər də omikron, bəli, öz-özlüyündə də öncəki ştamlara nisbətən daha yüngül əlamətlərə keçməsinə baxmayaraq. Amma qeyd elədiyiniz kimi bu sırf elə peyvəndlənmənin nəticəsi də ola bilər. İlkin növbədə mən peyvəndlənməni vurgulamaq istəyirəm mütləq şəkildə. İkinci olaraq, bəli, omikron özü də ağırlaşma halları, yəni özü-özlüyündə nisbətən az müşahidə edilir. Amma yenə deyirəm, bu bizi arxayınlaşmaya gətirib çıxartmamalıdır. Və digər bir məqam ondan ibarətdir ki, 7 günə dediniz karantin müddətinin salınması. Bu xəstəliyin gedişatından çox yoluxduruculuq qabiliyyətinin də qısa müddət olması ilə əlaqədar oldu. Yəni bu qərarın verilməsi. Nəyə görə? Çalışmalarda, yəni araşdırmalarda göstərildi ki, omikron ştamına yoluxan şəxslərdə yoluxduruculuq əsasən simptomlar başlanandan öncəki 3 gün və simptomlar başlanandan sonraki 3 gün ərzində daha yüksəkdir.
ve 6-cı güne kadar azalmağa doğru gedir. 6-cı günden sonra bu ihtimal çok aşağı olur diye. Bir çox ölkələrdə, yəni bizdən öncə Avropa ölkələri Amerika'da 5 günə salıbdı. Bir çox ölkələrdə 5 günə saldılar bu izolyasiya müddətini. Bəli, bəli. Belə bir qərar alındı. Yəni bu yoluxduruculuqla bağlıdır. Xəstəliyin gedişatı ilə çox da əlaqəli deyil desəm, məncə yanılmış olmaram. Peyvəndlənmədən danışmışkən, yəni biz çoxlu suallar var. Baxmayaraq ki, mən görürəm ki, yəni çox ardıcıl maarifləndirmə gedir həm biz televiziya olaraq, media olaraq. Ki neçənci peyvənddən sonra artıq neçənci vurulmalıdır, booster doza nə zaman hesab olunur. Bu məsələ bir də aydınlıq gətirməyinizi istərdim. İnsanlar iki doz peyvəndə olublar, üçüncü ehtiyac var mı? İmmunitet sertifikatı artıq bitən zaman ərzində 6 aydan sonra deyirlər, amma bəzi insanlarda icazə verilir məncə. 5 aydan sonra da booster doza ala bilir, bu var. Bir məsələ də var ki, booster doza alır, amma xaricə getmək istəyir. Bizdə belə bir məqamla rastlaşdılar ki, booster doza olsa belə xaric qəbul eləmir, bir də peyvənd olunub getməlidir. Bu məqamlarda siz toxunun, mən yenə qaranlıq qaldığı məqamları soruşacağım sizə. Əlbəttə. Öncəliklə burada da tam vaksinasiya anlayışımız biraz dəyişibdir. Aha. Ona aydınlıq gətirmək istəyirəm. Bəzən xəstələrdən də öz şəxs təcrübəmizdən də görürük ki, doktor mənim 2 doza peyvəndim var. Bir arxayınlıq yaranır. Soruşanda baxırsan ki, 7 ay öncə, 8 ay öncə eləyibdi. 2 doza peyvəndi və ona çox güvənir. Bu təəssüf ki, belə deyil. Yəni ilk başlarda bəli biz bunu özümüzdən demirik təbii ki, bu fikirləri aparılan müşahidələr, araşdırmalar, çalışmalar, beynəlxalq səhiyyə qurumlarının verdiyi tövsiyələr əsasında bu qərar qəbul olunur. İlkin başlarda bəli 2 doza tam vaksinasiya hesab olunurdu. Amma zaman keçdikcə, müddət keçdikcə müşahidə edildi ki, 2 dozadan təxminən 5-6 ay sonra immunitet səviyyəsi, yəni vaksin vasitəsilə əldə etdiyimiz immunitetin qoruyuculuğu azalmağa başlayır. Bu səbəbdən də 3-cü doza məsələsi bugün aktualdır, meydana çıxdı. Və 3-cü dozasını almamış, vaxtı çatmış və 3-cü dozasını almamış şəxslər artıq vaksin olunmuş kimi qəbul etmir. Yəni bunu bir həkim kimi deyirəm, yenə deyirəm, öz təcrübəmdə də mənə müraciət edən xəstələrdə booster doza vaxtı çatmış amma qəbul etməmiş xəstələri vaksinsiz kimi qəbul edib o şəkildə yanaşırıq. Yəni bunu bilmələrini istəyirəm əsas vətəndaşların. İkinci bir məsələ, siz vuruladınız ki, nə vaxt vurulmalıdır? Bəli. Əslində, hər kəsə tövsiyə edirik. Xüsusilə də, yəni daha çox, bəzən yaşlı nəslin nümayəndələri deyir, mən marketə getmirəm, mollara getmirəm, şənliklərə getmirəm, mənə pasport lazım deyil, vaksin olunmayım. Amma bunu bir sağlamlığın qoruyucusu kimi biz qəbul etməliyik. Bəli. Buradan onlara əsasən ünvanlamaq yoluxanda ağırlaşmamaq üçün. Bəli, bəli, ağırlaşmamaq üçün öncəlikli bizim prioritet qruplarımız yaşlı şəxslər, yanaşı xəstəlikləri olanlar, immunsupresiv müalicə alanlar və s. bu qrupa daxil olan şəxslərdə mütləq şəkildə booster doza vaksinlərini istəyirik olunmalarını. Nə zaman? Aha. İkinci doza vaksindən 5 ay sonra artıq onlar randevu götürüb vaksinasiya üçün müraciət edə bilərlər. Və üzr istəyirəm, sözün məqamda kəsmək istəyirəm. İkinci doza olub, 5 ay keçib. Bəli. Bu artıq üçüncü doza qəbul etməlidir. Bəli. Bəs hansı müddətə qədərdir? Onun da bir müddəti var axı, deyilmi? Bəli. Yəni o müddəti əslində yoxdur. Yəni 52 gün eşidildik deyilirdi. Hətta deyirdilər bir aya qədər vaxtım var, mütləq vurulmalıdır o peyvənd. Bəli, bəli. Yəni orada müddət yəni belə deyim, mütləq şəkildə nə zaman tələb olunacaq? 6 ayı tamam olandan sonra tələb olunan yerlərdə artıq o immun vaksin sertifikatını göstərmək üçün o 3-cü dozasını olmalı. Yəni 5 və 6 ay arasında etdirməlidir vaksin. Və gecikdirsə artıq yenidən ona 2 əlavə peyvəndin vurulma ehtimalı çıxırdı gündəmə. Bəli, onu gecikdirsə əgər 4-cü doza kimi hesab edirlər əslində. Vaksin onu. Sertifikatı qüvvədən düşmüş hesab olunur. Aha. Bəli. Aydın. Bəs immun sertifikatına toxunmaq istəyirəm. İmmunitet sertifikatında da eyni zaman kəsiyindən söhbət gedir. 6 aydır, 3-cü doz almalıdır və o da eyni prosedur. 3-cü dozasını aldıqdan sonra artıq onun immun sertifikatı müddətsiz olaraq hesablanır. Bəli. Amma o da bir müddətə qədərdir. Sabah bir növbəti günlərdə, növbəti aylarda hər hansı bir problem meydana çıxacağı təqdirdə dəyişiklik ola bilər də məncə yəni, bugünkü gün üçün belə bir qərar yoxdur. Gözlənilir mi, onu deyə bilmərəm. Çünki yenə deyirəm, biz çalışmalara əsasən deyirik. Özümüzdən qərarlar, proqnozlar vermirik. Bəli. Aparılan çalışmalar, müşahidələr göstərsə ki, 3-cü dozada hansı
hansısa bir müddətdən sonra öz qoruyuculuğunu itirir, ola bilsin növbəti doza vaksinlərə ehtiyac yaransın və yaxud da gələcəkdə artıq bir doza şəklində belə peyvəndlər tədbiq oluna bilər ki, 3 dozaya ehtiyac yoxdur, bir gücləndirilmiş bir doza şəklində tədbiq olunacaq vaksinlər və uzun müddət qoruyuculuq olacaq və s. kimi yəni, ehtimallar var. Yəni digər xəstəliklər kimi qripə qarşı falan bunun bəli, artıq zamanlı yəni, mövsümü xarakterdir. Peyvənd sxemi, peyvənd cədvəli fərqli olduğu kimi burada da elə bir şeylər biz gözləyə bilərik. Sertifikatın bitdiyi müddətdən sonraki qeyd elədiyimiz kimi booster doza ki vurulur və müddətsiz sertifikat əldə edilir. Amma xaricin qəbul etməmə məsələsi də var. Növbəti peyvənd olunma tələbi olunur. Yəqin məlumatınız var. Xarici ölkə, hər ölkənin müxtəlif tələbləri var, müxtəlif qaydaları var. Bəziləri hətta peyvənd seçiciliyi də yəni irəli sürürlər ki, mən məhz bu peyvəndləri qəbul edirəm. Onların tələbinə uyğun olaraq, yəni vətəndaşlar istifadə edə bilərlər. Bəzən 2 doza vaksin alır, 3-cünü booster etdikdən sonra 4-cü üçün də müraciət edirlər. Yəni, onların 4-cü doza vaksinlərini almaq hüquqları var. Bu şanslarından istifadə edə bilərlər, əgər elə bir yəni həyatı təhlükəlilik məsələsi də yoxdur. Xeyr, yoxdur. Bu proses ki gedir, indi yenə qeyd elədik, 7000-dən artıq yoluxma sayı var və bir daha da qeyd elədiyiniz kimi artma təhlükəsi gözlənilir. Və biz bunu daha çox insanları, bizim ən çox da valideynləri və cəmiyyəti narahat eləyən məktəblərdə bu narahatlıq yaşanır. Müəllimlər də təbii ki yoluxur, şagirdlər də yoluxur. Bunun bir monitoringini aparmısınızmı ümumiyyətlə? Yəni burada vəziyyət necədir bu nədir? Baxın, pandemiyanın əsas dövrlərində, yəni ilk illəri ərzində, yəni keçən iki qış mövsümünü mən nəzərdə tuturam əsasən də, daha çox bu təsadüfətdə karantin dövrünə. Yəni məktəblər bağlı oldu, tədris ocaqları bağlı oldu və həm COVID-ə yoluxmalar, həm digər viral infeksiyalarından yoluxmalar çox az hallarda müşahidə olundu. Yəni bəzən valideynlər deyir, mənim uşağım 2 ildir xəstələnmirdi, amma indi bu qış sezonunda, qış mövsümündə 2-3 dəfə xəstəlik keçirdi. Təbii ki, burada COVID keçirənlər oldu, yanaşı respirator xəstəliklər keçirdənlər oldu. Və bu karantin müddətindən sonra ilk tədris ilimiz, belə deyərdim, yəni və bu da qış mövsümünə təsadüf etdiyinə görə həqiqətən də məktəblərdə çox sürətli bir yoluxmalar biz müşahidə etdik. Yanaşı olaraq yenə vurğulamaq istəyirəm. Respirator xəstəliklərdə biz çox gördük. Xüsusilə də dekabr aylarında hələ də davam edir. İnfluenzalar yayılmaqdadır. Bunun da səbəbi yenə deyirəm bu bizim üçün yenilik deyil əslində. Daha öncəki illərdə də müşahidə eləyirdik. Fəslə bağlı olaraq respirator virusların baş qaldırdığı bir dönəmdir. Xüsusilə də soyuq hava şəraiti ilə əlaqədar olaraq qapalı məkanlara daha çox biz üstünlük veririk. Məktəb otaqları havalandırılması zəif olur. Mütəmadi şəkildə otaqları havalandırmırlar. Uşaqlar sıx birlikdə olurlar. Bu səbəbdən yoluxmalar yüksək şəkildə belə deyim, müşahidə edilir. Bəzən də belə bir yanlış fikir formalaşır ki, yeni ştamlar, yeni variantlar daha çox uşaqları yoluxdurur. Bu da yanlış bir şeydir. Çünki uşaqlar əsasən yoluxmanın çox olduğu dönəmlərdə, əvvəlki ştamların yayıldığı vaxtlarda karantində olduqlarına görə az yoluxmuşdular. Amma hazırda məktəblərdə, bağçalarda daha çox vaxt keçirdiklərinə görə yoluxmalar yüksək şəkildə seyr edir. Yəni bu bununla daha çox əlaqədardır. Nəinki ştamın uşaqlara daha çox tropluğu göstərməsi ilə. Müalicə proseduru əvvəlkindən fərqli olaraq əvvəl daha ilkin məqamlarda şübhəsiz ki öyrənilirdi. Zamanla artıq dərmanların tətbiqi də dəyişdi. İndi nə məsləhət görürsüz? Yəni həkim kimi insanlar istərsəmiz narahat olurlar, bir boğaz ağrıyanda və yaxud qızdırması olanda dərhal hər kəs mən COVID olmuşam bu sualını verir öz-özünə. Test üçün müraciət eləyir və bilirsiniz testin götürülməsində təcili tibbi yardımda gecikmələr olur. Bu bir başqa narazılıq yaradır. Ümumiyyətlə ilkin mərhələdə bizim vətəndaşlarımıza bu narahatlığı keçirəndə hansı addımı atmağı məsləhət görürsünüz ki, həm narahat olmasın və düzgün müalicə istiqamətinə geçsin, əgər həqiqətən də yoluxubsa? Tamamilə belə yaralı yerimizə toxunursunuz. Müalicə məsələsi çox önəmlidir burada. Müalicə deməzdim. Yəni nəzərə alsaq ki, xəstələrin bəlkə də 90%-ə qədəri ambulator müşahidəyə cəlb olunur. Yəni onların xəstəxanaya yatış ehtiyacı yaranmır. Daha çox evdə keçirirlər bu xəstəliyi. Və müalicəsi olmayan bir xəstəlikdən biz bugün danışırıqsa, evdə müşahidə adını qoysaq,
düşünürüm daha yaxşı olar. Çünkü müalicədə xüsusi istifadə etdiyiniz bir dərman yoxdur. Təsdiqlənmiş müalicəsi yoxdur bugün də bu xəstəliyin. Yaxşı olar ki, burada əsas bugünkü gündə xüsusilə bizim ölkədə səhiyyə işçilərinin üzərinə düşən ən böyük belə deyim, məsuliyyət də ondan ibarətdir ki, xəstələri yanlış müalicələrdən qorumaq, yəni bir müalicə yazmaq yox, əksinə xəstənin istədiyi, gözlədiyi müalicəni etməmək. Yəni, xəstələr həyəcanlanır dərhal, xüsusilə COVID testi pozitiv çıxandan sonra həssas əhali qruplarımız var ki, mütləq şəkildə bir vena daxili mayələrin köçürülməsini istəyir, antibiotiklər qəbul etmək istəyir, sistemlər etmək istəyirlər, gözləyirlər ki, həkimlər 2-3 səhifəli reseptlər yazsın, yəni onları bu şəkildə müalicəyə cəlb etsin. Bu tamamilə yanlışdır. Xüsusilə xəstəliyin ilk 10 günlüyündə, ilk bir həftəsində bizim bu dərmanları istifadə etməyimiz qadağandır. Yəni bu gələcəkdə, gələcəkdə dediyim, yəni xəstəliyin növbəti dönəmlərində, növbəti həftələrində həqiqətən ağır fəsadlara yol aça bilər, immun sistemi zəiflədə bilər, vena daxili mayələrin köçürülməsi, əlavə mayə yüklənməsi riskidir, oksigenizasiyanın, toxumaların oksigenizasiyasını zəiflədən bir haldır, əlavə infeksiya riskidir, tromboemboliya riskidir, evdə şok yaratma, yəni reaksiya vermə riski ilə üz-üzə qalır xəstələr. Daha sonra istifadə edilir antibiotiklərdən, steroid tərkibli, hormonal tərkibli dərmanlar, yəni el arasında deyilir. Bu dərmanlardan bunlar hamısı var olan immunitetimizdə zəiflədən dərmanlardır ki, yəni xəstəliyin ilk həftəsində bunların suyu şəkildə istifadəsi həqiqətən də gələcək günlərdə xəstələrin ağırlaşıb xəstəxanalara müraciət etməsiylə nəticələnirlər. Xəstələr nə etməlidir ev şəraitində? Nə edəsinlər? Yəni bu dərmanlar olmaz, başa düşdünüz? Olmaz, bəli. Bəs nə edəsin? İlk simptomlar yarananda təbii ki edəcəyimiz öncə bir test üçün müraciət edirik. Yəni pandemiya dövrünü yaşayırıq. Mütləq ki bilməliyik ki, keçirdiyimiz xəstəlik bir respirator viral infeksiyadır yoxsa COVID-19 xəstəliyidir. Bunu ayırd etmək üçün test üçün müraciət etməlidirlər və özlərini izolyasiya etməlidirlər. Ailə üzvlərindən, yaxınlarından mütləq şəkildə özlərini izolyasiya etməlidirlər. Bol maye qəbulu. Bəzən soruşurlar, doktor, nə edə bilərik ki, immunitetimiz artsın? Və qızdırması var axı bunun? Məsələn. Qızdırması üçün, yəni qızdırma salıcı dərmanlardan istifadə edə bilərlər. Aha. Bunun dövlət tərəfindən də təmin olunur. Yəni, həmin o dərman qutularının içində parasitamol tərkibli dərman verilir. Bəli, bir tablet qızdırma salıcı dərman qəbul edə bilər. Yəni, simptomatik müalicə sərbəstdir. Öskürək varsa öskürək əleyhinə içəcək, ağrısı varsa ağrı kəsici dərman içəcək, qızdırması varsa qızdırma salıcı dərman içəcək. Bunlara müdaxilə etmirik. Burada sərbəstdir. Yəni, xəstələr bunu istifadə edə bilərlər, həkimlər də təyin edirlər. Amma digər, yəni yanaşı müalicələrin əleyhinəyi və yaxud da vitaminlərdən, vitamin C, vitamin D, bu kimi vitaminlərdən qəbul edə bilərlər. Bundan əlavə edəcəyimiz bir şey yoxdur. Bol maye qəbuludur. Rahat gündəlik, yəni yuxu rejiminə əməl etmələrini istəyirik. Düzgün qidalanma rejimi, otağı, olduqları otağı, tez-tez havalandırmalarını istəyirik. Yəni bu kimi tələblərimiz var. Başqa da bir müalicə tövsiyəmiz yoxdur. Yəni önəmli olan düzgün simptomlarımızı müşahidə etmək. Əgər bir ağırlaşma halı 5-6 gündən keçən artıq yüksək 38-38.5 keçən qızdırma salıcı dərmanlara tabi olmayan qızdırma varsa, boğulma, təngi nəfəsli kimi əlamətlər hiss ediriksə, bu zaman ailə həkiminə və yaxud da təcili yardıma müraciət etməliyik. Omikronla COVID-19 təbii ki eyni qoldur, bu bəllidir. Amma fərqli informasiyalar gəlir ki, ilkin mərhələdə ağciyərlərə təsir eləyirdi. Bu artıq ağciyərə yox, səs tellərinə təsir eləyir, sırf boğulma verir. Bunun təhlükəli dərəcəsi, təhlükəlilik dərəcəsi səs tellərindən bağlıdır. Məsələn, əvvəl hər kəs bir narahatlıq olan kimi xatırlayırsınız yəqin sizdə. Hər kəs kataya gedirdi, ağciyərin rengenini çəkdirir. Bir ara ona da dedilər ki, bu qədər ehtiyac yoxdur, yəni insanlar onu da qorusun. Burada nə eləməlidir? Yəni, burada təhlükə nədədir ən çox həqiqətən də bu? Yoxsa bu ümumi danışılan fikirlərdir və eynidir mi bunların təhlükəlilik dərəcəsi? Qeyd etdiyiniz əlamətlər daha çox xəstəliyin ilk başlarında hansı şdama yoluxmuşam, yəni simptomları necə ayırd edə bilərəm sualı bəzən gəlir. Ona bəli. Əslində eynidir, bütün simptomlar eynidir. Yəni deyə bilmərik ki, hansısa bir əlamət məhz omikron ştamına məxsusdur. Bu əlamət sizdə varsa, bu dəqiqliklə omikronun olduğunu deməkdir. Yox, elə bir şeyimiz yoxdur. Bütün viral infeksiyalar, nəinki COVID-19-un ştamları, hətta digər infeksiyalarda qrip viruslarıdır, paragripdir,
rinoviruslardır, adenoviruslardır. Yani bunlar hamısı respirator viruslardır. Simptomları bir-birinə çox bənziyir. Qızdırmadır, burun axıntısıdır. Yəni zökəm əlamətləri, baş ağrılarıdır, əzələ ağrılarıdır. Bu kimi əlamətlər bütün respirator xəstəliklərdə müşahidə olunur. O cümlədən də omikronda. Amma nisbətən yəni ilk başlayanda bir səsdə dəyişiklik, səsin xırıltılı olması, quru öskürəklə başlaması daha çox sanki son günlərdə müraciətlərdə bu simptomlar üstünlük təşkil edir kimi deyə bilərik. Amma ağırlaşma əlamətləri yenə digərlərindən heç bir fərqi yoxdur. Təbii ki, ağırlaşmanı biz təng nəfəslikdən biləcəyik. Boğulma əlamətləri ola bilər. Dodaqlarda, üz nahiyəsində göyərmə əlamətləri ola bilər ki, buradan biləcəyik. Riskli qrupda olan xəstələrə yoluxduqları təqdirdə oksigen saturasiyalarını ölçməyi mən tövsiyə edərdim. Yəni bu kiçik bir cihazdır, asan əldə oluna bilən bir cihazdır. Orada oksigenin faizini göstərir, qanda oksigenin miqdarını göstərir. Bir cihazdır. Onunla izləsələr və 90-92'nin altına düşsə əgər təcili yardımı və ya ailə həkiminə müraciət etmələrini tövsiyə edirik. Yəni, o bizim üçün çox önəmli bir göstəricidir. Yəni, bundan başqa digər fərqli bir xüsusiyyətləri, bir əlamətləri yoxdur quşlamın. Son sualım olacaq. Testlərlə bağlı testlə vətəndaşlarımız apteklərdə satılan testlərə də artıq müraciət edirlər. Özünün tərəfindən yoxlayıb qərar vermə. Yəni, hər inan, mən əmin deyiləm, hər kəs özü həkimin yoxladığı qədər yoxlayıb onun dəqiqliyinə əmin ola bilərmi, yoxsa yox. Siz necə məsləhət görürsünüz? O testlərə üstünlük verilsə, ilkin mərhələdə orada doğru ola bilərmi, yoxsa o yanlış ola bilərmi? Yəni, əslində mən həmin bu ekspres testlərə çox müsbət yanaşıram. Bir çox ölkələrdə hətta ekspres testlərin nəticəsi rəsmi olaraq qeydiyyata da düşür. Yəni, QR kodları... Amma bizdə səhv etməmsə alınır. Bizdə xeyir, bizdə o testləri biz rəsmi qeydiyyata almarıq. Yəni, bununla ilkin başlanışlarda sizin qeyd etdiyiniz kimi yoxlanılsa pozitiv nəticələrinə daha çox inanırıq. Yəni, negativ nəticə ola bilər ki, xəstə özü düzgün götürməyibdir nümunəni. Yəni, düzgün yoxlaya bilməyib. Simptomlar var. Həqiqətən də bu infeksiyanı keçirdir. Amma testdə negativ göstərmə ehtimalı çox yüksəkdir. Amma pozitiv çıxdığı təqdirdə daha çox güvənirik biz o testlərə. Yəni, onunla bir istiqamət, bir yol ala bilərlər. Ən azından, misal üçün, özlərini izolyasiya edib, PCR testlərdən cavabı çıxana qədər bu şəkildə davranmaq üçün istifadə edə bilərlər. Yəni, mənim bu məsələdə mövqeyi müsbətdir. Yekun olaraq mən söhbətimizdən bu qənaətə gəlirəm ki, biz qapanmadan qarşısını qapanmalara getməməyimizdən ən böyük ehtimalı çox yaxşı, düzgün təşkil olunmuş peyvəndlənmə prosesinin reallaşdırılmasıdır və məncə də elə peyvəndlənmə bütün bu proseslərdə ağırlaşmanın da qarşısını alacaq və biz qapanmaya da getməyəcək və bu getdikcə də bəs bu xəstəlik adiləşəcək və digər xəstəliklər kimi elementar belə mövsümü xarakteri daşıya biləcək məncə. Ümid edirik. Yəni, təşəkkür edirəm. Çox sağ olun gəldiyinizə görə və suallarımızı cavablandırıb hər kəsin narahat edən məsələyə münasibət bildirdiyiniz üçün. Çox sağ olun, diqqətinizə görə təşəkkür edirəm. Biz çalışdıq ki, omikronla bağlı yayılan bəzi fikirlərə, ifadələrə bir aydınlıq gətirək rəsmi olaraq, həm də bir peşəkar həkim yanaşması ilə və eyni zamanda da həmimiz narahat edən say artımına toxunduq. Yoluxmanın sayının artımı ola bilər artsın yenə də. Amma bu o qədər təhlükəli deyil, çünki biz peyvəndlənməni düzgün həyata keçiririk və hər kəsi peyvəndlənməyə çağırırıq. Təşəkkür edirəm diqqətinizə görə. Sağ olun. Biz yaxın günlərdə baş tutacaq müşavirlərin görüşünə çox müsbət baxırıq.